Değerli izleyiciler, aziz tamaşaçılar, kanalda olanlar, verilişi beğenin, paylaşın, rəylərinizi yazın və sizə növbəti xəbəri deyirəm. Hafiz Hadiyevlə yeni nazir arasında qalmaqal, sən pomidor xiyarınla məşğul ol deyə Hafiz Hadiyevdən açıqlama var. Görək yeni nazir kimdir, hansı naziri ittiham edir, səsləndirir. Hafiz Hadiyev ümumiyyətlə dərs keçib, master class. Görək elə bu təzə nazir kimdir ki, Hafiz Hadiyevin qəzəbinə düçar olub. Əziz dostlar, yazırsınız burada 80 manatla bağlı suallarınızı cavablandıracağım. Çox xahiş edirəm, bəzi xəbərlər var, onu diqqətinizə çatdırım. Hafiz Hadiyevlə yeni nazir arasında qalma qal, sən pomidor xiyarınla məşğul ol. Kənd təsərrüfatı naziri Məcnun Məmmədov orada burada deyir ki, Hafiz Hadiyevi tanımıram, bu adam Azərbaycanda pozuculuq fəaliyyəti ilə məşğuldur, müsbət dəyişiklik gənclər hərəkatının təsisi, qərbli kampaniyasının rəhbəri, rəhimli Nərmin Əşrəf qızını gətirib özünə köməkçi qoyur. Bu xanımın Bakıda 8 ən bahalı maşını, şəhərin mərkəzində 5 evi var. Hörmətli Məcnun müəllim, sən mənim oğlum yerindəsən. Xeyr ola, rəhimli Nərmini Göygölə göndərirsən. Nərmin Göygöldə nə gəzirdi? Cəmaatdan izahat alır ki, Hafiz Hadiyev sənin qohumundur. Sonra da həmin adamı işdən çıxarırlar. Məcnun müəllim, mən bu dövlətə xidmət edəndə sən hələ uşaq idin. Əli Kərimovun Gənclər Təşkilatının üzvü idin. Mən isə 4 dəfə prezidentliyə namizəd olmuşam. Demək, bu sözləri müəssis Müsavat Partiyasının sədri Hafiz Hadiyev Pravdazın xəbərinə görə Reaksiya TV nəfrində deyib. O, Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədovun ünvanına bəzi fikirlər səsləndirib, sən Samuqda qəbul keçirirsən. Niyə müəyyən adamlardan məlumat alırsan ki, sən Hafiz Hadiyevin qohumusan? Hafiz Hadiyevin qohumları dövlətdən ötürü canını qoyub. İki əmrisi oğlu milli qəhrəmandır. Məcnun Məmmədov cəmaata deyir ki, ən yaxşı siz gedin, domino oynayın. Məcnun, cəmaata domino lazım deyil. İnsanlara müraciət et ki, gedin dana qoyun saxlayın. Əkin, biçin, qiymətlər aşağı düşsün. Cəmaat 8 manata pomidor, 13-14 manata dana, quzu əti almasın. Hörmətli Hafiz müəllim, dananın da quzunun əti qalxıb, deyəsən sən də mənə kimi 6-7 ayda ət almırsan, xəbərin yoxdur qiymətlərdən. 13-14 manata ət yoxdur, qalxıb 18-ə. Davam edirəm əzizlər. Sən bugün subsidiyaları ləğv edirsən, sənə korrupsiyaya qarşı faktlar verən adama isə deyirsən ki, sən Hafiz Hadiyevin qohumusan. Həmin adam ürəkləndi, dedi ki, cənab prezidentimiz həmişə korrupsiyaya qarşı ciddi mübarizə aparıb, bugün də aparır, həmişə də aparacaq. Sən Cəmil Həsənlinin arxasınıza gəzəndə, mən onun başına su butulkası atıb efirdən qovmuşam. İnqilabçı adamam, bu dövlət üçün həyatımı qurban qoymuşam. Bundan sonra da qurban verməyə hazıram, deyə Hafiz Hadiyev deyib. Bugün daxilimizdə müəyyən məsələləri boş buraxmışıq. İnsanlar narazı salınır, böyük bir qələbəyə sevinməyə imkan vermirlər. Xankəndidə bayrağımız dalğalanır. Ali Baş komandanımız kimi vücudlu bir şəxsiyyət Xankəndidə necə çıxış etdi, hamımız ağladıq. Sən pomidor xiyarınla məşğul ol. Ağlını başına topla, hələ heç ilə danışmıram, danışacağam. Bəzi məsləhətləşmələrim gedir. Hörmətli Məcnun müəllim, biz cənab prezidentin siyasi əsgərləriyik, sən cənab prezidenti istəyən adam deyilsə, olsaydın Hafiz Hadiyev kimdir deyə bilməzdin. Sən Hafiz Hadiyevi tanımırsansa, Hafiz Hadiyev sinəsini irəli verib, ürəyinə 4 dənə stent qoyduranda, sən hələ Kərimov Əlinin Gənclər Təşkilatının üzvü idin. Mən Kənd Təsərrüfatı Nazirliyində böyük idarənin rəisi olmuşam. İşlədiyim dövrlərdə xalqıma ləyaqətlə xidmət etmişəm.
Rəhmətlik Ulu Öndər Milli Məclisdə dedi ki, Hafiz Hacıyev işlədiyi dövrdə 55 ton qara kürü verirdi. Hanı indi o qara kürü? Məcnun, mən o kişilərdənəm. Mən kamyonetlərdə Leyli axtarmıram. Mən bu xalqın nökəriyəm. Niyə? Cənab Prezidenti Azərbaycanı içimizdəki cəmillərdən, əlilərdən, xarizləşlərdən qoruya-qoruya özümü pis edə-edə bu günə gəlib çıxmışam. Əziz və hörmətli tamaşaçılar, yazıda adları çəkilən şəxslərin də rəylərini verməyə hazırıq, amma Hafiz Hacıyev möhkəm-möhkəm tənqid edib bu yeni naziri, kənd təsərrüfatı naziri Məcnun Məmmədovu. Düzdür, Məcnun Məmmədovun iş sisteminə bələd deyiləm, tanımıram. Amma nəyi var açıb töküb Hafiz Hacıyev? Hafiz Hacıyev görür sözü etiraf edir ki, Cənab Prezidenti Azərbaycanın içimizdəki cəmillərdən, əlilərdən, xarizdəşlərdən qoruya-qoruya özümü pis edə-edə bu günə gəlib çıxmışam. Etiraf edir ki, özünü pis edib və ürəyinə də stent qoyulubdur, 4 stent qoyulubdur, Allah şəfasını versin. Yenə də bir arada bir çıxışlar eləyir, gündəmi dəyişir. Amma Məcnun Məmmədovla bağlı niyə o ittihamlar səsləndirir? Mən valla onu bilmirəm. Hər halda Məcnun Məmmədov bilər, o bilər. Və düşünürəm ki, əziz dostlar, dəyərli izləyicilər, müxalifətin başı iqtidarı söyməklə qarışdı. İqtidarın başı demək müxalifəti söyməklə qarışdı. Ömür getdi, gün keçdi. Şair demiş, cavan olmam bir də mən. Söyüş söymək, inqilab etmək demək deyil, hörmətli Hafiz Hacıyev. Özün etiraf edirsən ki, yoruldum. Özün etiraf etmək istəyirsən ki, kimlərsə səni xərclədi. Yaxşı açıqlamaların olur, sərt açıqlamaların olur. İndi başda Allah var. Müxalifətlə bağlı demirəm, iqtidarda bəzi monopolistlərə qarşı, nə bilim, hətta vəzifə səlahiyyətlərinə qarşı meydan suluyurdu. Yəqin ki, iqtidar sənin qədrini bilər, əgər qədrini bilmirsə, daha nə deyək. Əziz tamaşaçılar, dəyərli izləyicilər, elə müxalifətdən söhbət düşmüşkən,